Salam Melekim. Salam. Kışta buranın adı ne olur? Buranın kış yan markası. Bu tek adı var. Soyuk eller. Ha? Soyuk eller. Soyuk eller. İsti yüreğiyle. İsti yüreğiyle. Dedim, yayda buranın adı ne olur? Yan markası. Salam Melekim. Evet, salam. Necəsiz? Sen sor şahın yaxşı. Hal-hazırda bilirsiniz, hansı verilişdəsiz? Yox. Kırmızı Adam verilişinin 20. bıraxışındasın müəllim. Təbrik eləmsin. Çox sağ. Kırmızı Adam? Bəli. Çox maraqlı mövzudur. Bəli. Deməli, ilk sualım bundan ibarətdir. Müəllim, rus dilini bilirsiniz? Baka da. Baka da nə deməkdir müəllim? Yəni ki, hələlik bəli. Və haçan yaddan çıxarda bilərsiniz rus dilini? Valla, nə bilim. Mənim yaddaşım yaxşıdır. Onda bir növbətin sualım sizə rus dilinə bağlıdır. İtlər və pişiklər rus dilini nədən bilir? Ruslardan öyrəniblər. Bildim. Yəni onlar rus dilini bu çəli çəkir. Siz bilirsiniz rus dilini tam? Hə, bilirəm. İtlər, itlər pişiklər qədər bilirsiniz? Yox. Anladım. İtlər və pişiklər rus dilini hardan bilir? Siz tam bilirsiniz rus dilini. Niyə? Amma onlar tam bilər də. İtlər və pişiklər tam bilirlər rus dilini. Mən hələm yoxlamamışam. Bir dəfə yoxlayıb deyərəm sizə, görüşüb deyərəm sizə. İtlərlə pişiklərlə. Təşəkkür edirəm, çox sağ olun. Kırmızı Adam verilişində hal-hazırda. Təbrik edirəm sizi bu münasibətlə. Sağ ol, sağ ol. İtlər və pişiklər rus dilini hardan bilirlər? Necə? İtlər və pişiklər rus dilini hardan bilirlər? Nə bilim, valla deyərmələr. Hatta onlara müraciət edirlər ki, izikamniyə. Kis, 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 ben rus dilində müxtəlif müraciətlər olunur pişiklərə qarşı. Birbirlərini bilirlər. Birbirlərini onlar başa düşürlər. Amma ki, adamlar onların ehtiyatı. Və niyə Rusiyada danışırıq biz onlarla, yəni itlərlə pişiklərlə? Deyəm mənim vallı, mən. İtlərlə pişiklərin müraciət edəndə necə müraciət edirsiniz? Pişiyə pişik kimi itlərlə. Necə danışırsınız onlarla? Onlar necə danışırsınız? Və deyirlər, izi kamini, nə bilim, kis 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 elələr, elə şeylər. Onlar rus dilini hardan bilirlər? Rus dilini hardan bilirlər? Elə yəslərindən bilirlər də. İtlərlə pişiklər rus dilini hardan bilir deyəndə bütün dünya rus dilini bilir. Bütün dünya. Məsəl üçün, bir dənə pirməyə mən sizə gətirib. Məsəl üçün, heç yerdə biri görürsünüz ki, məsəl üçün, rus dil bütün dünyada işlənir. Düz deyil mi, əllim? Bəli. Bütün dünyada. Da. Da. Abi da üstümə. Aha. Bugünləri biz personaja söhbət edəcəyik sizdən. Yaxşı. İtlər və pişiklər rus dilini hardan bilir? İnsanlardan. Əslində maraqlı cavabdır. Onu daha bir, belə aydınlıq gətirə bilərsiniz. İtlər pişiklə tez-tez danışırlar rus dilində, ona görə itlər də onlardan baxıb götürür. Sizin verişi baxmışam, amma axıra qədər dinləyə bilməmişəm. Yox, onu izləmək lazım, dinləmək yox. Yox, yalancı olarım, izləməmişəm. Bəs siz dinləmişəm, yoxsa? Yox, elə belə baxmışam, görmüşəm, amma izləyə bilməmişəm. Yalan danışırsın, müəllim. Yox, niyə yalan danışırsın? Anladım. İtlər və pişiklər rus dilində hardan bilir? İtlər və pişiklər? Rus dilini nə bilim? Siz rusça bilirsiniz, müəllim. Rusça bilirsiniz. Nimnoşka da. Yo, nimnoşka yoxsa tam. Təmiz. Pişiyi nimnoşka bilmir. Mən pişiyi əməlli başlı rus dilini bilir. Düzdür? Münasibətlə pişikləri təbrik edirik. Mən də təbrik edirəm. Anladım. Onlar rus dilini hardan bilirlər? İtlər və pişiklər. Deyizi bacır ya, izi kamni. Onlar misal üçün itlər, pişiklər rus dilini. Onlar... Kim öyrədib onları? Onları axtarıb. Çubuşun şəhəri canı. Sahibləri öyrədir. Yəqin sahibləri öyrədir də. Və ya orada qəşəy it var. Görsən xanımların yanında. Bütün dillərin hamısını bilir. Sahibləri öyrədir. Hər sahibi öz millətinin dilini öyrədir onu. Bəli. Tamamilə doğru cavabdır əslində. Tamamilə doğru cavabdır. Bizə belə cavablar lazımdır. Əziz dostlar, Qırmızı Adamda verdiyimiz sualların cavabında belə cavablar lazımdır bizə. Hara keçməliyim? Mən işim var. Bizim verilişimizi izləmişsiniz? Nə? Qırmızı Adam verilişini izləmişsiniz? Yox, yox, belə işitməmişim. Mən sovet vaxtında hələ ASTV-nin... Olar sizdən 5 dəqiqə söhbət edeyim. Əvvəl bizim maşın sürəsi müəllim. Yox, yox, maşın sürəsi. Yox, məsələn oğlunuzun, yəni yaxın ailə üzvünüzün maşını var. Hə, var. Bu maşın ətirləridir, Fresh və Azərbaycandan. Maraqlı müsahiblərimizə həmin ətirlərdən hədiyə edirik. İlk sualımı mən ünvanlandırmaq istəyirəm ki, mən... Adınız nədir? Neyini sənə adım ya? Anladım. Mənim itlər və pişiklər rus dilini hardan bilirlər? Sən yaxşı bilərsən bu itlər. Mənim itlər və pişiklər rus dilini hardan bilirlər? Onların kendindən görürlər. Bizim zəhmət olmasa, əsl belə Bakı sakini, əlində çay,
gözəl bir pür rəngi çay. Şəhərimizin düz mərkəzində, Malakan bağında çox ürək açan bir ağsaqqalsız. Həqiqətən valla. İtlər, amma bizim suallarımızdan da yaymaq mümkün deyil təbii ki. İtlər və pişiklər rus dilini hardan bilirlər? Evdə it pişik saxlamısınız da? Yox. Görürsünüz də it pişik saxlayan adamlar. Onlar məktəblər var. Onlar deyirlər, izi kam, yeyinə bilmir. Onlar rus dilini hardan bilirlər? Onların hələ müəllimləri də rusdur. Amma kamerayı tərəf tutun. Hə, bir də bunu tutun. İndi siz ki kamerayı tərəf tutmuşsunuz da müəllimə? Hə, kamerayı uğradı. Bilmir, o haradadır bəs? Nə bu? Hə. Bunlar, hə. İndi üçün kamerayı tərəfdir. Müəllim, itlər və bilirsiniz də bu nədir? Qoy, baxım, görürüm mələ. Kesin bu it yeməyi zadıdır, yoxsa nəsə bir şey? Yox, it yeməyi deyirəm, bu Freshway Azərbaycanı ətirləridir, maşın ətirləri. Topdan və parakəndə şəkildə əldə eləmək istəyirsinizsə, aşağıdakı Instagram səhifəsinə əlaqə saxlayırsınız. Başa düşdünüz məli? Başa düşdüm, başa düşdüm. Təkrar edə bilərsiniz, deyil? Bəli, bəli, bəli. Təkrar edin, zəhmət olsun. Bu, nə idi, təşkil edin, nə deyim? Mən nə dedim, onu təkrar edin. Əgər istəyirsinizsə bu ətirlərdən istifadə eləmək üçün, bu Instagram səhifəsinə girib, bu nömrələrini... Barmağınızı aşağı göstərə bilərsiniz. Bu nömrələrini... Bax, bütün barmağınızı aşağı göstərə bilərsiniz. Bəli, bəli, bura. Bütün barmağınız məlim məşğuldur. Hansı barmağınızı aşağı göstərə bilərsiniz? Hansını istəyirsə, bu barmağımla hansını siz göstərin. Anladım. Bu nömrələrlə əlaqə saxlayıb. Anladım. Mənim itlər və pişiklər rus dilindən bilirlər. İtlər və pişiklər rus dilini öyrədəndən sonra bilirlər. Öyrətməsən bilmirlər. İndiyə qədər hansı iti pişiyi rus dilini öyrətmisiniz? Öyrətməmişəm, yox. Niyə? Çünki itin pişiyim olmuyor. Amma itlərlə pişiklərin yaxın təmasda olmaq lazım mənim. Olmaq lazımdır, sevmək lazımdır onları, izləmək lazım deyil. Salam əleyküm. Əleyküm. Necəsiz müəllim? Sağ ol, nə olur? Sən? Sual vermək istəyirəm sizə. İtlər və pişiklər rus dilini hardan bilirlər? Nə olur? Maraqlı cavab gözləyirəm mən sizdən. Çünki maşınımız var. Yox. Mən maşın sürən tanışımız var da, dostumuz. Var, var, bəli, bəli. Freshway-dən maraqlı bir maşın ətiri hədiyə edə bilərəm sizə. Bəli, bəli. Ona görə də maraqlı suallar gözləyirəm, cavablar gözləyirəm. Bəli, bəli, buyurun, buyurun. İtlər və pişiklər rus dilini hardan bilir? Kursa gəliblər 28 maya. Xamiz, mən sizin videolarınızı dəfələrlə izləmişəm, qabağıma çıxıb. Xamisi tam olaraq əcnəbi bilir, amma Xamisin qanında Azərbaycan qanı axır. Düzdür, Xamiz? Hə. Sualım belədir. İtlər və pişiklər rus dilini hardan bilir? İtlər və pişiklər sahiblərindən. Onların sahibləri onları hansı dildə öyrədir? Aha. Onlar da həmin dildə danışmağa davam edirlər. Əli Eynalov. Əli Eynalov və Emil. İtlər və pişiklər rus dilini hardan bilir? Onların valideynləri rusça bilirdilər. Bunlar da ev öyrəndilər. Daha doğrusu onları saxlayan adamlar. Bəli, bəli. Onlar tək rus dilini bilmirlər axı. Eləsi var, ispanca bilir. İtlər və pişiklər rus dilini hardan bilirlər? Sən heç nə deyə bilmərəm. Bunu bir də çək ötərə bə. Get burdan. Burada kimləri görürəm? Salam! Necəsiz? Sən Allah sağlasın. Mənim itlər, pişiklər rus dilini hardan bilirlər? Nahardan bilirlər? Gəl, bizə kamera baxaq. İtlə, pişiklər. İtlərlə pişiklər rus dilini hardan bilirlər? Ha, tam da bilmirəm. Mən nə bilim? Danışa bilmirəm. Bir az zəhmət olsun, böyüklər danışır əvvəl. İtlər, pişiklər rus dilini hardan bilir? Biz İranlı yox, ural rus bilmərik. İranlısan? O taydan gəlmişsən. İtlər və pişiklər rus dilini, niyə gəlsin üstümə? İtlər və pişiklər rus dilini hardan bilir? Onlar hardan bilir? Mən bilmirəm qardaşım, Allahın işidir o. Anladım, itlər və pişiklər rus dilini hardan bilir? Rus dilini hardan bilir? Valla billah, mənim xəbərim yoxdur. Burada cəmaat Azərbaycanca rusça bilmir. Tamam. Salam, mələkim. Əleyküm salam. Necəsiz? Əla. Qırmızı adamda bugün kim danışacaq? Haradan danışacaq? Qırmızı adam verilişində bugün kim danışacaq? Vallahi, adınız kim, nədir? Kimin kanalında? Adınız nədir? Yox, adım Ərşad deyə, mən bilim nədir gedirsiniz. Mənim, itlər və pişiklər rus dilini hardan bilirlər? İtlər və pişiklər rus dilini hardan bilirlər? İtlərlə pişiklər. Rus dilini hardan bilirlər, itlərlə pişiklər. İnternetdə görmüşəm ki, it gəlir, pişiyi görəndə, akasda pişik o məhəllənin palaşenisına baxan pişikdir. İt onu görəndə dönür, qasır çıxır gedir, başqa yolundan gedir. Pişik baxır ona əyrəyi və solan. Yəni, başa düşün ki, itlərlə pişiklərlə rus dilində danışanda, başa düşün ki, bu məsum, bu gözəl varlıqlar rus dilini bilmirlər. Yaxşı? İtlər və pişiklər rus dilində hardan bilirlər?